Xəbər verildiyi kimi İran'da 22 yaşlı Mahsa Amini'nin ölümü səbəbiylə ölkədə kütləvi etirazlar davam edir. Etiraz aksiyaları ölkənin Tehran, Tebriz, İsfahan, Şiraz, Kirmən və başqa böyük şəhərlərində həyata keçirilib. Aksiyalar zamanı ölənlər və yaralılar var. Bəzi yerlərdə aksiyachılara qarşı silah tətbiq edilib. Etiraz edən insanlar zibil qutularını yandıraraq, bankların şüşələrini sındırıblar. Polis aksiyachılara qarşı zor tətbiq etsə də, aksiyana dağıtmaq mümkün olur. Tehranın bir sıra küçələrində toplaşan insanlar hökumət binasına tərəf hərəkət edir. Polis yürüşün qarşısını almağa çalışsa da bunu bacarmır. Etirazçılar bəzi yerlərdə İranın ali dini lideri Seyid Əli Xomeyninin şəkillərini yandırır. Bundan başqa məcburi hicaba qarşı çıxanlar da başörtülərini yandırır. Siyasi analitiklər hesab edir ki, Əminenin ölümü İran'da etiraz etmək üçün insanlara stimul verib. Dedidə ki, sentyabrın 16-sında 22 yaşlı Məhsə Əminenin əxlaq polisə tərəfindən zorakılığa məruz qalması və bir neçə saatdan sonra xəstəxanada vəfat etməsi İran'da ictimai-siyasi vəziyyəti gərginləşdirib.